Nazirlər Kabineti icbari tibbi sığorta üzrə xidmətlər zərfində dəyişiklik eləyib. RTV xəbər verir ki, bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Şərtlərə edilən yeni əlavəyə əsasən ixtisaslaşdırılmış ambulator tibbi xidmətin göstərilməsindən dərhal sonra sığorta olunanın həmin tibb müəssisəsində stasionar şəraitdə müalicə olunmasının davamına tibbi göstəriş olduğu hallarda stasionar müalicədən əvvəl göstərilən tibbi xidmətə görə sığorta ödənişi həyata keçirilmir. Stasionar tibbi xidmətin tarifinə əsasən sığorta ödənişi hesablanır və ödənilir. Bu sənədin əlavəsində olan cədvəlin 2.2.1, 2.2.77-ci yarımbəndlərində nəzərdə tutulan ambulator tibbi xidmətlər sığorta olunanlara aşağıda ki şərtlərdə ödənilir. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi tərəfindən bir təqvim ili ərzində icbari tibbi sığorta fondunun vəsaiti hesabına sığorta təminatı verilən tibbi xidmət üzrə 30 müraciət və hər bir müraciət zamanı 3 xidmətdən artıq olmamaq şərti ilə sığorta limiti çərçivəsində verilir. Bu sənədin 6.7.1-ci yarımbəndində nəzərdə tutulmuş müraciət üzrə say məhdudiyyəti və sığorta limiti Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak edərək əlilliyi müəyyən olunmuş, habelə Azərbaycanın ərazi bütövlüyü uğrunda aparılan döyüş əməliyyatları zamanı xəsarət, yaralanma, travma, kontuziya almış şəxslərə şamil edilmir.